yaxşı olsun. Bak, qonağın yanında üzvlər qalsın. Mərfətli bir... Ha, bu nəsə, nəsə gedişi. Serdar, sən necə baxırsan bu işi? Yox, yüksək mənsəb sahibləri, gecikmirləri yubanırlar. Siz də qəlbə söz danışırsınız da. İndi nə deyirsiniz? O boyda zavodun, fabrikin sahibi olan bir adam. İndi gəlib sizə əvvəldən qapı arxasında gözləsin. Hə. Əş, o gecikməlidir, elə deyir. Deyəm, Rəşad etməlim, gör cəmaatın nələri var. Bak, buna deyərəm biznesmen. Hədə. Yoxsa bizimkilər, bir-iki dənə yerə toçuq açan kimi deyirlər, ucub biznesmenəm. Əşi, sən bir bəxtə bax, adamın bəxti belə olar. Hörmət, izzət, pul, dövlət. Özü də harada? Amerikada. Bəh, sənə qurban olun, xoşbəxtlidir ə. Ay Emrah, əşi, buna bəxt lazım deyil. Vallah, bir azca ağıl, bir azca ağıl. Fərasət, şücaət, bir də bacarıq. Bəli. Olacaqsan biznesmi? Əla. Şəhadət məlli, bunun buralarda qovumu zadı yoxdur bəyə. Əşi, ay Sərdar, sən də qəlbə söz danışırsan. Mən ardan bilim onun burada qovumu var, əqrəbəsi var, neyi var. Amma eşitmişəm, deyirlər, bir dən qardaş olub, o da ölüb də. Allah rəhmət eləsin. Deyirəm, elə pullu vəzifəli adamma qohum qərdəş nəyinə lazımdır. Elə adamın, elə qohum qərdəşi öz-özünə göbələk kimi yerdən çıxır. Həli, ağıl dəryası. Bəli, bəli. Yaxşı uşaqlar, eləyin ki, hər şey öz qaydasında olsun. Bax, səliqə, saxmanla yüksək səviyyədə qulluq olmalıdır. Amerikadan gəlir, vay kişi, gedir orada bizi biyabır eləyər. Oldu mu? İş başına, iş. Dağılır, biz də gedək, qulağımız gəlir. Gəlir, gəlir. Doğrudan da, maşallah, rüyadır ha. Böyle möhteşem sarayı ancaq yuxuda görmüyorlar. Əla saraydı. Sağlılarına kısmet. Bu deyə gəlir, gəlir. Bu deyə? Kamil müəllim bu da. Kamil müəllim. Ayç, Amerikanlı yox şəmir bu, hə? Sən də söz danışdın da, Amerikadan gələnin bəyən buyunuz olur. Gələn, əmir o qədər. Ay, yox, bu nə təmir yolçudur ki, bir bunun parpaltarına bax, üst başına bax, bu nədir? Əşi, yəqin özü giyməyib də, yəqin nəsə var da maskirovqa da yəqin. Onu kişi dizdi. Ola bilər də, Kamil müəllim. Kamil müəllim. Mənəsiz? Kamil müəllim. Kamil müəllim. Kamil müəllim. Gəl. Bıra gəl. Eşidmi? Bağışlayın məni bir dəqiqə, mənə də bulaqsınlar. Xoş gəlmişsən. Xoş gəlmişsən. Xoş gəlmişsən. Yol gəlmişsən. Xoş gəlmişsən. Xoş gəlmişsən. Çox sağ ol. Çox sağ olun. Bunlar hamısı sizin üçün təşkil olunub. Hələ bu harasıdır? Çox sağ olun. Bu yeyib-şiməkdən əlavə. Bunu da çıxardım məllim. Yox, yox, yaxşıdır. Dəymə, kişi narahat eləmə. Hələ bizim müğənilərimiz də gələcək, rəqqasələrimiz olacaq. Əşi, sizin üçün burada bir kəf məclisi gələcək. Nuş eləyəm. Bilirsiniz? Biz hər şeyi bilirik. Bəli. Sizi çox gözəl tanıyırıq. Belə əzimizsiz, canımız ciyərimizsiz. Bəli. Elədir. Bəli, bəli. İndi də icazə verin, mən öz dostlarımla sizi tanış edeyim. Bax, bu İmran müəllimdir. İmran müəllim. Bəli, İmran müəllim. Bir neçə toçqası var.
Bəli. Hə. Bazar dükanları var da. Bəli. Yəni ticarətçidir. Laf yox. Hə, ticarətçidir. Bax, o da Sərdar müəllimdir. Hə. Sərdar müəllim. Tikinti sahəsində işləyir. Hə, bir neçə yerdə də tikinti üzrə şirkətləri var. Çox sağ adam. Canlara dəyən Yeyibçən oğlanların biridir. Yeyibçən. Çox sağ adam. Çox sağ adam. Bu da Vəfa xanımdır. Hə. Həkimdir. Həkim. Həkimdir. Hə, həkimdir. Çox yox. Bir iki dənə xəstəxanası var. Bir iki dənə. Bir iki dənə də tibb məntəqəsi. Hə. Allah canını sağ eləsin. Çox sağ adam. Mən də bəndəniz bu gördüyünüz gözəl Röya Şarlı Sarayının. Süt tikmişsiz hə? Yox, istəyəm mən buranın. Çox xoş gəlmisiniz. Çox sağ ol. Xoş gəlmisiniz. İcazə verin. Bəli. Birinci vadənizi Kamil müəllimin sağlığına içir. Sağ olun, sağ olun. Sağ olun, çox sağ olun. Sağ olun. Sağ olun, sağ olun. Nuş olsun. Sağ olun. Nuş olsun. Kamil müəllim. Ay Kamil müəllim. Ürəyiniz nə istəyir? Deyin, o saat hazır olsun. Hə. Elə bir ki, öz evimizdir. Görürsən də. Öz vətənimizdir. Hə. Hoş geldin. Mənimdir. Hə, səni deyir də. Baxışın, mənim adım Kamil mənim deyir. Hə. Mənim adım Şamildir. Yox, Kamildir. Yox, mənim adım, o mənim o xırçıqan vardır. Yox, yox, yox. Kamildir, Kamil. Kamildir, Şamil, nə fərq var? Oxşar adlar. Adları mən səhv salmışam. Hə, ola bilər. Şamillə Kamil oxşar adlardır. Oxşardır. Hə, dəyişi salmışam da. Bir də nə fərq var? Şamil olmasın, Kamil olsun. Kamil olmasın, Şamil olsun. Ən əsası budur ki, sən bizim əziz qonağımızsan. Bəli, bəli, bəli. Belə qardaşımızsan. Bəli, çox sağ ol. Böyük hörmətimiz var sənə. Bəli, canımız ciyərimizsən. Bir də, bax, bu gördüyün yeyib içməkdən əlavə, sənə sürprizlərimiz olacaq bu gün. Biz bura gözəl müğənnilər dəvət eləmişik, qəşəng rəqqasələr dəvət eləmişik. Bir sözlə, kef məclisi olacaq da inşallah. İndi icazə versəydiniz, sizə bir qəşəng musiqi töhfəsi bəxş edərdik. Küsməyimiz olur bizim 15 dəqiqə Sataşırsa gör
Şimdi bir daha da çok sağ ol. Ye sağ ol. Olar şimdi bir daha da ben sağ ol diyeyim. Olan ne sağ ol. Ay sağ ol. Süz. Diğer gelin bu badeler için bizim bu ziyafette yegane olan yegane hanımın sağlığına. Vefa hanım, Vəfa xanımın şərəfinə gözəl bir rəqs oynasınlar. Sən də bizim o gözəl milli rəqslərimizi görəsən. Ay sen. Hiç de. Gülüm bir zararım yoktu. Şöyle etmez ona benimle.
Ay Samir Məllim, ay Samir, ay Səlim, məzən olsun. Heç mən bilməzdim ki, Şamil Məllim bu boyda zarafatçıl adamdır. Sen danışırsın. Ben zarafat edemiyorum. Bu Məllim həqiqi sözümdür. Uşaqların əyin başı yoxdur, necə ətkabları da yoxdur ki, dərsə getsinlər, məktəbə getmirlər. Arvad xəstədir, pul tapa bilmirəm ki, onun dərman alır. Hə, ümidimi biz Allaha bağlamışam. Hə, aydın olur, deyirəm, Şamil müəllim, siz ona görə belə giyinib gəlmişsiniz bizim yanımıza ki, bizlə zarafat eləyəsiniz. Hə, də. Deyirəm, maşallah, sizdən böyük. Aktör olardı. Hə, özüm ölüm. Aktör zadı olmamışsın sən. Siz belə talan sahibisiniz, belə bacarıq varsınız. Nə? Hə, Şamil müəllim, özüm ölüm, inanın. Mən sizin Şamilliyinizə inanmırdım. Sənin zaman elə bilirdim, tum satarsın. Hə, nə bildin? Tum da satmışam. Hə, yük də daşımışam. İnanırsınız, hər bir tədbirlərə dözmüşəm. Amma indi iş tapa bilmirəm. Balalarım az qalır. İnanırsınız, evdə işləyirsiniz. İcazə verin, mən bunları yığışdırım. Onsuz da yeməyəcəyim sizə. Aparım bunları balalar üçün, yesinlər. İnanın, belə yeməklərdə çolar televizorda da görməyiblər. Hə, onu da deyim, televizorumu da satmışam. Evdə televizorum da yoxdur. İntikam edin mənə, onları yığın balalarım. Ay sənin Valla bu böyük artistdir. Deyirəm Şamil müəllim, maşallah, doğrudan da biz sizin istedadınıza heyran olmuşuq. Və Şamil müəllim, inanın mənə, Vəfa xanım həkimdə olsa, amma bir gözəl səsi var. İcazə versin, Vəfa xanım bir yaxşı mahnı oxusun, həm sizin şərəfinizə, həm də bizi feyziyab eləsin.
Şamil müəllim. Bəli. Yeri gəlmişkən indi də bir balaca iş barəsində söhbət eləyərdik. Bəli. Nə? İşdən. Nə iş? Hə, işdən. İş barəsində? Hə. Mənim gözüm üstə. Siz nə iş desəz mən qəbul eləməyə hazıram. Şamil müəllim. Bütün millətlər bir-biri üçün olmayan işlər görürlər. Hədi. Biz kimlə nəsibiyik? Elədir. Hə? Şamil müəllim, sözün qısası, bəli, biz istəyirik ki, Amerikada da Lord dildə desək, bir iki dənə toska açaq. Hə, oradakılara sən diginə, sizlə əlbir işləyək də o Amerikada toskamız olsun. Hədə? Razısınız? Hə. Olsun da. Keçək gəri Amerikaya da. Əla. Necədir Sərdar müəllim? Əla. Dilimə qurban olum. Öləm sənin. Çıxıb gedək də. Onda gəlin. Bir 50-50 də vuraq. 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 Deyirəm. Bunu vuraq. Sonra da bir qəşəng musiqi. Əla. Müğənnimizi dəvət edək. Bir Şamil müəllimin şərəfinə gözəl bir mahnı oxusun. Şamil müəllim. Bəli. Yeri gəlmişkən indi də bir balaca
İş barəsində söhbət eləyərdik də. Nə? İşdən. Nə iş? Hə? Əlbət. Nə iş? Necə nə iş? Nə iş? Açı ağzımda bir Quran söz danışıram. Deyirəm ki, bizə ilk kitab Amerikada keçək gəlir. Hə də. Kim? Mən? Əlbəttə mən. Hə də. Bizdən deyəsəm telefonu zəng çalır. Sap, sap, bir dəqiqə, bir dəqiqə. Bir dəqiqə. Alo. Alo. Bəli. Bəli, bəli. Röyə Şanlı Saraydı. Bəli, mənəm. Rəşadətəm. Hə. Necə? Necə? Hə? Alo. Əx. Bu sağlığı. Yenə mən deyirəm. Deyirəm ki, gəlin bu badələri qaldıraq. Sizin kimi səmimi insanların sağlığına. Bəli, öpürəm sizi. Bu mənim rubkamdır. Sonra çərsən. Sonra çərsən. Bu nə deməkdir, hə? Nə olub, Rəşadə? Bəli, bu elə o deməkdir. Sizin kimi səmimi insanların sağlığına mən badə qaldırmaq istəyirəm. Dolamısan, hə, bizi? Kimi? Əs. Nə olub? Nə olub? Nə olacaq? Adam, adama da belə xoş gəlmiş. Əs, sən elə, indi mənə zəng vurmuşdular, ha. Kamil müəllim idi. Sən demə, əsl Kamil müəllim. Otur mehmanxanada bizi gözləyir. Ha, bu qondarma Kamil. Necə? Onda sən kimsən? Çördüm ki. Ya, vurma. Sən kimsən? Ağazıyan onda. Siz özünüz bayırdan dağıtıb getirmədiniz məni bura. Gücdən qutqamı soyundurub oturdurmadın. Mən Kamil müəllimim də. Siz dediniz, Kamil. Kamil, ya Kamil. Fərqi nədir? Kamil. Mən nəyə demişəm axı? Mən dedim ki, bu tum satandır. Gəlmə. Adın nə kiçik oyuna bax sənə. Vicdansız, utanma, boynu bıxınına bax. Rəşadət müəllim, necə bilməm sizə ki, bu o adam deyil, Kamil, Şamil, Şamil, Kamil. Əsr, mən aldan bilim, adam adama oxşayardı səndə. Düz, düz, düz. Səni görüm, dayanın, mən buradan belə gələn döyürəm. Mən belə gələn döyürəm buradan. Nə istəyirəm? Axı, mənim günahım nədir? Axı, mən nə pisliyə eləmişəm? Mən də insanım. Mən də belə yeməklər yemək istəyirəm. Mən də dincəlmək istəyirəm. Mən də çalıb oynamaq istəyirəm. Mən, bilirsiniz, iki yünüz sud qutarmışam. Amma cibimdə bir qəpiyim yoxdur. Qarnım acdır. Mənim balalarım acından ölür. Siz nəyə görə istəmirsiniz nəyi? Yox, mən bu yeməklərdən yığıb aparmalıyam. Çıxardın da bunu bayram. Dayan, dayan deyirəm. Toxunmayın mənə. Mən aparmalıyam. Yemək gəlir. Axı, mənim balalarım evdə aç qalıblar. Mən necə aparmayayım? Ayşi, Ayşi, Ayşi. Ayaq bura gəl, bəs tuta, bəs. Dayanın, dayanın. Mən... Ayşi, dayanın deyirəm. Mənə imkan verin. Mənim balalarım evdə açdı. Mən, mənim balalarım yeməlidir. At, bayram be. Mən ağabeyim de. Yeməli, yeməli, çılmalı yeməli, yeməli, çılmalı yeməli.
dünya. Bütün dünya sana kurban. Sağ ol Şahin Bey'le, sağ ol. Sağ ol. Bilməzdim ki, Şamil müəllim bu boyda zarafatçıl adamdır. Siz ne danışırsın? Mən zarafa beləmirəm. Bu mənim həqiqi sözümdür. Uşaqların əyin başı yoxdur. Necə ayakkabıları da yoxdur ki, dərsə getsinlər. Məktəbə getmirlər. Arvad xəstədir. Pul tapa bilmirəm ki, onun dərman alır. Hə, ümidimi biz Allaha bağlamışam. Hə, aydın oldu. Deyirəm, Şamil müəllim, siz ona görə belə giyinib gəlmişsiniz bizim yanımıza ki, bizlə zarafat eləyəsiniz. Hə, də. Deyirəm, maşallah, sizdən böyük aktyor olardı. Hə, hepsini böyük aktyor. Nəcə aktyor da olmamışsınız, hə? Siz belə talan sahibisiniz, belə bacarıq varsınız. Mən? Hə, Şamil müəllim, özüm ölüm, inanın. Mən sizin Şamil müəllimizə inanmırdım. Sənin zarafat elə bilirdim, tumsatan sütü. Hə, nə bildin? Tumda satmışam. Hə, yüklə daşımışam. İnanırsınız, hər bir tədbirlərə dözmüşəm. Amma indi iş tapa bilmirəm. Balalarım az qalıb. İnanırsınız, evdə işləyirsiniz. İcazə verin, mən bunları yığışdırım. Onsuz da yirməyəcək sizə. Aparım bunları balalarım üçün. Yesinlər. İnanın, belə yeməklər heç olan televizorda da görməyiblər. Hə, onu da deyim, televizorumu da satmışam. Evdə televizorum da yoxdur. Kamil belə, onları yığım balalarım. Ay sənin valla bu böyük artistdir. Deyirəm Şamil müəllim, maşallah, doğrudan da biz sizin istedadınıza heyran olmuşuq. Bəli, Şamil müəllim, inanın mənə. Vəfa xanım həkimdə olsa, amma bir gözəl səsi var. İcazə versin, Vəfa xanım bir yaxşı mahnı oxusun. Həm sizin şərəfinizə, həm də bizi feyziyab eləsin.
Şamil müəllim. Bəli. Yeri gəlmişkən indi də bir balaca iş barəsində söhbət eləyərdik. Bəli. Nə? İşdən. Nə iş? Hə, işdən. İş barəsində? Hə. Mənim gözümüzsən. Siz nə iş desəz mən qəbul eləməyə hazıram. Şamil müəllim. Bütün millətlər bir-biri üçün olmayan işlər görürlər. Hədi. Biz kimlə nəsibi? Elədir. Hə? Şamil müəllim, sözün qısası, bəli. Biz deyirik ki, Amerikada da Lorun dildə desək, bir-iki dənə tosq açaq. Bəli, bəli. Hə, oradakılara sən diginə, sizlə əlbir işləyək də, o Amerikada da tosqamız olsun. Hədi. Razısınız? Hə. Olsun da. Keçək gəri Amerikaya da. Əla. Hə, necədir Sərdar müəllim? Əla. Əla. Dilimə qurban olum sən. Öləm sən. Çıxaq gedək də. Onda gəlin. Bir 50-50 də vuraq. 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 Hə, vuraq. Deyirəm. Bunu vuraq. Sonra da bir qəşəng musiqi. Əla. Hə, müğənnimizi dəvət edək. Bir Şamil müəllimin şərəfinə gözəl bir mahnı oxusun. Şamil müəllim. Bəli. Yeri gəlmişkən indi də bir balaca
İş barəsində söhbət eləyərdik də. Nə? İşdən. Nə iş? Hə? Əlbət. Nə iş? Necə nə iş? Nə iş? Aşı ağzımda bir Quran sözü danışıram. Deyirəm ki, bizə ilk kitab Amerikada keçək gəli. Hə da. Kim? Mən? Əlbəttə mən. Hə də. Bizdən sizə səhv telefonunuzu dəyin çalır. Səhv, səhv, bir dəqiqə, bir dəqiqə. Bir dəqiqə. Alo. Alo. Bəli. Bəli, bəli. Röya Şarlı Saraydı. Bəli. Brənəm. Rəşadətəm. Hə. Necə? Necə? Hə? Alo. Ax. Bu sağlığı. Yenə mən deyirəm. Deyirəm ki, gəlin bu badələri qaldıraq. Sizin kimi səmimi insanların sağlığına. Bəli. Öpürəm sizi. Bu mənim rubkamdır. Sonra çəksən. Hə. Sonra çəksən. Bu nə deməkdir, hə? Nə olub, Rəşadə? Bəli, bu elə o deməkdir. Sizin kimi səmimi insanların sağlığına mən badə qaldırmaq istəyirəm. Balamısan, hə, bizi? Kimi? Əs. Nə olub? Nə olub? Nə olacaq? Adam adama da belə oxşayarmış. Əs, sən elə, indi mənə zəng vurmuşlar, ha. Kamil müəllim idi. Sən demə, əsl Kamil müəllim. Otur mehmanxanada bizi gözləyir. Nə? Ay, bu qondarma Kamil. Necə? Onda sən kimsən? Çördüm ki... Ya, vurma. Sən kimsən? Bu dağa ziyan onda. Siz özünüz bayırdan dartıb getirmədiniz məni bura. Gücdən qutqamı soyundurub otuzdurmadınız. Mən Kamil müəllimim də. Siz dediniz, Kamil. Kamil, ya Kamil. Fərqi nədir? Kamil. Mən nə eləmişəm axı? Mən dedim ki, bu tum satandır. Bu tum satandır. Vicdansız. Utanma. Boyuna, bıxınına bax. Rəşadət müəllim, necə bilməm sizə ki, bu o adam deyil. Kamil, Şamil, Şamil, Kamil. Əşi, mən aradan bilim. Adam adama oxşayar da səndə. Düzdür. Mən buradan belə gələn döyürəm. Mən belə gələn döyürəm buradan. Nə istəyirsiniz? Axı, mənim günahım nədir? Axı, mən nə pis deyiləmişəm? Mən də insanım. Mən də belə yeməklər yemək istəyirəm. Mən də dincəlmək istəyirəm. Mən də çalıb oynamaq istəyirəm. Mən, bilirsiniz, 2 il stud qutarmışam. Amma cibimdə bir qəpiyim yoxdur. Qarnım acdır. Mənim balalarım acından ölür. Siz nəyə görə istəmirsiniz nəyi? Yox, mən bu yeməklərdən yığıb aparmalıyam. Pardon, dəb bunu bayram. Dayan. Dayan deyirəm. Toxunmayın mənə. Mən aparmalıyam. Yemək dəri. Axı, mənim balalarım evdə aç qalıblar. Mən necə aparmayım? Ay kişi. Ay kişi. Aya bura gəl, bəs tutar, bəs. Dayanın. Mən... Dayanın deyirəm. Mənim kəmərim, mənim balalarım evdə acdır. Atın. Mənim balalarım yeməlidir. At bayram bunu. Yeməlidir. Çılmaz yeməlidir. Yeməlidir. Çılmaz yeməlidir.